Dəyər dostlar, necəsiz, nə tərsiz? Ümid edirəm ki, yaxşısınız. Bizim YouTube kanalımız bilirsiniz ki, uzun müddətdir istifadədə deyil. Yəni, uzun müddətdir siz bizi, yəni əsas kanalımızı YouTube'da aktarıb tapa bilmirdiniz. Yalnız köhnə kanalımızdan istifadə edə bilirdiniz. Köhnə kanalda təbii ki, istədiyimiz qədər video çəkib paylaşa bilmirdik. Yəni, bu da ona görə ki, oradakı videolar illərlə çəkilib yığılmışdı. Biz illərlə çəkilib yığılmış videonu 5-6 ayın içində və yaxud 1 ilin içində yenidən çəkə bilmərik. Ona görə şükür olsun ki, 2 gün öncə kanalımızı geri qaytardılar. Artıq hər şey qaydasındadır. Ümid edirəm ki, bir daha belə bir yəni, problem yaranmaz. Bilirsiniz ki, kanalımızda sinif dərslərinin demək olar ki, böyük bir hissəsinin izahı var. Burak şahid nə qədər hissəsiz video var. İbtidai sinif müəllimləri üçün sınaqlarla bağlı nə qədər hissəsiz video var. Filoloqlar üçün qızıl qaydalar var. Düşünürəm ki, yəni buradakı videolar hər kəsin sağ əlidir. Yəni çox insanın sağ əlidir. Həm müəllimlər üçün, həm şagirdlər üçün başa düşmədiyi nə varsa, içsər şeylər axtarıb bu kanalda tapmaq mümkün olurdu. Həm short videolarımızdan, həm ümumi videolarımızdan kifayət qədər istifadə eləmək olar və eyni zamanda bundan sonra da bu videolardan istifadə edə biləcəksiniz və sizlərdən istəyim odur ki, yeni kanalımıza da abunə olun və bacarınız qədər videoları çox paylaşın ki, kanal yenidən əvvəlki statusunu qazana bilsin. Çünki uzun müddət kanalın yəni belə deyək də istifadədə olmaması, kanalın arxivdə olması təbii ki onun istifadəsinə, onun ana səhifədə görünməsinə təsir edəcək. Ona görə biz həm bu kanalda, həm də digər kanalda fəaliyyətimizi davam etdirəcəyik. İndi ola bilər ki bu kanalımızı vlog kanalı etdik, digər kanalı təhsil kanalı və yaxud da bu böyük olduğu üçün ola bilər bu təhsil kanalı oldu, digər kanal vlog oldu, bilmirəm. İndi baxacaq o gedişatı özünü göstərəcək ya da ola bilər ki yəni, hər ikisi elə təhsil kanalı olaraq qaldı. Çünki biz videoları çox paylaşırıq. Məsələn, birində riyaziyyat videosu, digərində Azərbaycan dili videosu. Bir gündə də 3 video, 4 video paylaşanda artıq YouTube həmin videoları önə çıxarır. Məcbur bir gün ərzində 1 video, 2 günə, 3 günə 1 video paylaşmaq daha məsləhətlidir. Ona görə ola bilər ki, elə hər iki kanalla sizlərin qarşınızda olduq. Sizlərin sadəcə istəyimiz nədir? Kanalımıza abunə olmaq, mümkün qədər kanalı çox paylaşmaq ki, yəni artıq bizi yaddan çıxarmış istifadəçilərin qarşısına çıxsın bu kanal. Həllilik, özünüzə yaxşı baxın, sağ olun.